Nə yeyinirsiniz? Köyrülmüş pendir düzəldirik. Bu pendiri məsxətidə ənənəvi qaydalarla hazırlayırlar. UNESCO təqribən 2 il bundan əvvəl ona qeyri-maddi mədəniyyət abidəsi statusunu verib. Ona qədər heç kim bunu bilmirdi. Yalnız çörək evinə ehtiyat olaraq yığılırdı. İndi sərgilərə, görüşlərə gedəndən sonra geniş miqyaslıdır. İndi tələb də artır. Ora bəsin dünya bazarına da çıxaq. Pendir festivalında iştirak etdik, Tbilisi-də qalib gəldik, sonra isə İsveçrəyə göndərdik. Orada pendirimiz 1-ci yeri tutdu və qızıl medal qazandıq. Karina İnasalidze Pəndiri festivalda təqdim edilir. Buraya gələn vətəndaşların pəndir hazırlama prosesini izləməklə yanaşı, dadına baxmaq imkanları da var idi. Xüsusi populyarlığı ilə UNESCO tərəfindən mühafizə olunan Danbalxacı üstünlük təşkil edirdi. Südü sağdıqdan sonra saxlayırlar və kəsmiyə çevirirlər. Sonra o kəsmik duzda yoğurulur. Bir həftə ərzində qurudurlar, suyu çəkilir. Sonra gil qübəsində doldururlar. Axırda onu çıxarır, küyə nazik şəkildə doğrayır, qaynadılmış yağda bişiririk. Gürcü pendirinin məşhurlaşması məqsədi ilə festival artıq 7 ildir ki, keçirilir. Anna Mikadze Çikvadze-nin sözlərinə görə Gürcüstanın hər bir regionundan pendir təqdim olunub. Yenə də aksent yerli istehsalay edilir. Bu hər hansı ölkənin zəngirliyidir ki, özünün yerli istehsal olunan pendiri var. Məsələn, növlər var, Camembert, Carmagnani və s. kəndlərdə ənənəvi şəkildə hazırlanır. Bu pendirin keçmiş tarixi var, bizim də tələb və etirazımız var ki, bu növ pendirlər işləyək və təsdiq edək ki, yemeruli başqalarından xüsusən də seçilir. Bu dərəcədə mənbəşələri aksent yetirə bilərik. Bağmayaraq ki, gürcü pendirinin populyarlaşdırılması prosesi aktiv fazaya daxil olub, məhsul hələ ki Avropa İttifaqı bazarına çıxmayıb. Bunun üçün uyğun standartları qənaət etmək lazımdır. 2015-ci ilin 1 yanvar tarixindən xarici istehsalı əlaqələrini həyata keçirən biznes operatorlar tanınmaya tabedirlər. Bu tanımanı Milli Ərzaq Agentliyi həyata keçirir. Bu yalnız süd istehsalı müəssəələrinə aid deyil, tanıma Avropa standartlarına uyğun tənzimlənməlidir. Sistemin tətbiqinə Milli Ərzaq Agentliyi nəzarət edəcək. Əgər istehsalçı məhsulu Avropa İttifaqı bazarına çıxarmaq istəyirsə, o zaman Avrobirliyin ekspertləri monitorinq aparacaqlar. Bunun nəticəsində müəssisəyə uyğun kod və nömrə veriləcək. Onun məhsulu isə Avropa bazarına maneəsiz daxil olacaq. Avropa İttifaqında pendir anuq siyasət məhsullarının eksportu ilə bağlı hələlik ki Avropadan belə qərar verilməyib, çünki hələ ki bu məhsullar daha çox risk təşkil edir. Bununla bağlı başqa yanaşmalarımız var. İlk mərhələdə Avrokomissiyadan razılıq var ki, sonrakı məhsulların eksportu həyata keçirilsin. Bu bal və Qara dəniz balığıdır. Mərhələlərlə Gürcüstan addım-addım bu tələbləri qane edərsə, ilk növbədə bu məhsul Avropa İttifaqına çıxacaq. Sonra isə digər növ məhsullardan, məsələn, süd məhsullarından söhbət gedə bilər. Bender festivalının iştirakçılarının sözlərinə görə onların məqsədi Avropa bazarına çıxmaqdır. Du formasında çörəklərimiz də var, belə yeməklər zamanı siz hələ ki çörəyi bir dilimə qədər azaltdıbsınız. Nana Pipi Luri pedaqoqdur. Deyir ki, endokrinoloji pozuntulara görə çəkisi artıb. Yaxınları prevensiya məqsədi ilə diabetdən analiz verməsini məsləhət görüblər. Onların fikirlə isə ondan da olayı nəzərə alıb ki, xəstəlik haqqında məlumatı çoxdur. Bu gün öyrəndim ki, diabet üçün təhlükəli yeymək. Mənim artıq çəkim var, ona görə də Nana həkimin yanına gəldim. Görmə qabiliyyətinin pisləşməsi, çəkinin gözlənilmədən azalması, həttindən artıq acılıq, dəri infeksiyası, hissiyatın zəifləməsi, yorğunluq, susamaq bu simptomlar şəkərli diabetin göstəricisidir. Həkimlər deyirlər ki, aktiv olmayan həyat tərzi və çəki xəstəliyə daha da dəstək göstərir. Yenə də ən vacib aparıcı olan dietadır. Əgər xəstə bizə dieta ilə kömək göstərməzsə, qida rejimini qorumazsa, o zaman insulindən və antidiabetiklərdən istifadə etməkdə ola bilər. Son göstəricilərə görə Gürcüstanda 77 min adamda diabet var. Həkimlərin bildirdiyinə görə ən çox diabetin 2 növü yayılıb. Onların müalicə metodları da fərqlənir. Ancaq fiziki aktivliklə həkimin məsləhət gördüklərini yerinə yetirmək bütün xəstələrdən tələb olunur. İki növ diabet var, birinci və ikinci növ. Birində insulin qəti şəkildə çatışmır, orada insulin olmadan müalicə mümkün deyil. İkinci növ diabet isə insulin çox işləyir, ancaq öz işini görə bilmir, çünki buna artıq çəki mane olur. Diabetin keçici xəstəlik olmayaraq müalicəsi assosiasiyalaşma səcihində də öz yerini tutur. Burada qeyd olunub ki, dövlət onun prevensiya və kontrolunun qayğısına qalmalıdır. Xəstəliklərin kontrolu mərkəzindən deyirlər ki, bu istiqamətdə çoxdandır çalışırlar. Asosseiallaşma sazişində birbaşa da keçici olmayan xəstəliklərin idarəsi və prevensiyası haqqda qeyd olunub. Son dövrdə bu xəstəliklərə ölkəmizdə xüsusi diqqət yetirilir. Əsasən də Səhiyyə Nazirliyi ilə birgə Milli Xəstəliklərin Kontrolu Mərkəzi keçici olmayan xəstəliklərin prevensiyası üzərində çalışırdı. Bu xəstəliklərin ilarəsinin və onların risk faktorlarına qarşı tədbirlər işlənilib. Avropa İttifaqı ilə sosiallaşma sazişini imzalamaqla Gürcüstan artıq üzərinə bir çox öhdəliklər götürdü. Onlar arasında ictimai sağlamlıq baxımından da öhdəliklər var. Avropa bu baxımdan artıq aksentlər həyata keçirdi. Prioritetlərdən biri isə keçici olmayan xəstəliklərdir. Artıq 23 ildir ki, Dünya Beynəlxalq Diyabet Günü qeyd edilir. Beynəlxalq Səhiyyə Təşkilatının məlumatına görə, diabetin çətinləşməsi ilə hər il 3-5 milyona qədər adam məhv olur. Diyabet müalicə olunur, ancaq həkimlər deyirlər ki, oxşar hallar nadirdir. Peşəkarlar xəstəliyi aradan qaldırmaq üçün siqaretdən, spirtli içkilərdən və sağlam olmayan həyat tərzindən imtina etməyi məsləhət görürlər. MÜZİK Avropa və Avroatlantik inteqrasiya, müdafiə və təhlükəsizlik siyasəti, şərik kəmkar ölkələrinin əsas problemləri və imkanları bu və digər məsələlər haqqında Cənubi Qafqaz təhlükəsizlik forumunda müzakirə apardılar. Konfrans iştirakçıları regionda əsas problem olaraq Rusiya aqressiyasını adlandırdılar. Hal-hazırda bizim region üçün bu indi aktualdır. Əsasən də Rusiyanın Ukraynaya girməsindən sonra vəziyyət indiyə kimi olduğundan daha da gərgindir. Rusiyanın Ukraynaya girməsini və onun ərazisini işğal etməsini odarxaşlıq fəciiadı adlandırır. Ancaq deyir ki, orada gedən hadisələr Rusiyaya qarşı beynəlxalq ictimaiyyətin kontrolunu artırdı. Fərqli faktor odur ki, Rusiya faktı yenə oyandı. Ona görə də daha çox ümid var ki, siyasi baxımdan müdaxilələr olacaq. Rusiyanı məcbur edəcəklər ki, ənənəvi şəkildə etmək istədiyini edə bilməsin. Do tarxşladenin fikri ilə İraq Lissa Şaşvili də razılaşır. Deputat hesab edir ki, Cənubi Qafqazda olan çətin vəziyyətə baxmayaraq Gürcüstan ola bilsin regionda demokratik dəyərlərin yayılması əsası olsun. Bizim üçün bir növ coğrafi göstəricidir, ancaq digər tərəfdən də müəyyən maraqlarla yüklüdür. Buradan bizim ölkə mütləq xeyir görməlidir. Əsas da o baxımdan ki, Gürcüstan regionda ən demokratik ölkədir. Regionda Avropa dəyərlərini tətbiq etmək elə burdan başlaya bilər. Biz həmçinin də transit ölkəyik və bundan da istifadə etməliyik. Avropa İttifaqı ilə Assosiasiya sazişində regional təhlükəsizlik məsələləri vacib yer tutur. Tərəflər birgə qüvvələrinə daha da gücləndirəcəklər ki, regionda stabilliyə, təhlükəsizliyə və demokratiyaya dəstək göstərsinlər. Eləcə də çalışacaqlar ki, regional əməkdaşlığı müxtəlif formatlarda həvəsləndirsinlər. Regionda həll olunmayan konfliktləri sülh yolu ilə həll etmək üzərində çalışacaqlar. Ekspertlər hesab edirlər ki, bu istiqamətdə mövcud olan problemlərin həlli üçün Gürcistana böyük rol düşür. Görüşdə xarici işlər nazirinin müavini də iştirak edir irdə Tavit Çalağanyanın qeyd etdiyinə görə Cənubi Qafqazda olan gərginlik ölkə üçün əsas problem olaraq qalır. Avropa İttifaqı ilə Gürcüstan arasında assosiasiya sazişinin vacib hissələrindən biri məhz təhlükəsizlik məsələlərinə aiddir. Təəssüf ki, bizim ölkədə təhlükəsizlik problemi olmayan region qalmayıb. Bu ərazi təhlükəsizliyi və yaxud dünyada yayılan terrorizm də ola bilər. Regional təhlükəsizlik forumu hələ bir neçə gün davam edəcək. Onun məqsədi regionda mövcud olan problemlərin həlli yollarını birgə axtarmaqdır. Ekspertlər hesab edirlər ki, bu baxımdan Avroatlantik strukturlarla sıx əməkdaşlıq vacibdir.